Shundim Shahnozaxon. Yaxshi. Xo'p, xo'p. Bo'lmasa dushanba kuni ko'rishib hammasini hal qilamiz, xo'p? Xo'p bo'ladi. İşdən qoğraq qalışdı. O, rəsim zor çıxdı yox. Şahruxa gə biləsizmə? Düşünəmən bu işiz. Ayoları bilən gəbləşsiz. Xarqlı xayolar gə bəramə. Çınərli, mən yıxarə. Mən onlar bilən gəbləşsən, fəqat iş yüzəsindən gəbləşəmən. Axır, sən cüft xalalımsan ki, doğru mu? Şun üçün qoyunin toq qıyın. Ləkin rəsdən zor çıxdı. Sizga bitta yangiligim bor. Xo'sh, nima yangilik ekan? Siz yaqinda ota bo'lasiz. Yo'q, ey. Rostdanmi? Ahvol yaxshimi? Hammasi joyida.
xavotir olmang. Hamma analizlar yaxshi. Siz yaqinda ota bo'lasiz. Ha, yo'g'i? Ha. Rahmat. Rahmat doktor. Yaxshi. Sog' bo'ling.